Nurmetov Radik Nurmetovlu 1982-ci ildə Qusar rayonu Mucuq kəndində anadan olub. Silahlı qüvvələrin zabitidir. Tank peşəsinə yiyələnən zabitimiz döyüşlərdə yüksək nailiyyətlər əldə edib. İkinci Qarabağ müharibəsində düşməndən aldığı qənimət texnikanı ərazimizə keçirərkən, texnikanın düşmən tərəfindən vurulması nəticəsində sağ gözünü itirərək ağır yaralanıb. İqidimizi yaxından tanıyaq. Mən Nurmetov Radik Nurmetovlu Qusar rayonu Mucuq kəndində anadan olmuşam. Orta məktəbi qurtarmışam kəndində. 2001-ci ilin yanvar 16-sında Qusar rayon hərbi komissarından hərbi xidmətə çağırılmışam. Bakı şəhərində ən salih hərbi hissədə xidməti başa vurdum. Təzədən 2003-cü ildə gizir hazırlıq kursuna daxil oldum. 2003-cü ildə gizir hərbi rütbəsini aldım. Tezden getdim Beyləqan rayonunun ən salih hərbi hissəyə xidmətini davam etdirmək üçün. Orada da xidməti davam etdim. Oradan sonra 2014-cü ildə məni göndərlər Ağcabət rayonunun ən salih hərbi hissədə xidmət elədim. Bura 2015-ci ildə bizi göndərdilər zabit kursuna. Tezden ehtiyac zabit kursuna daxil oldum. Tezden 2 leytenant rütbəsi ilə oradan zabit kimi tezden qayıtdım həmən hərbi hissəyə tam komandir vəzifəsinə. Ondan tezden məni göndərdilər Beyləqan rayonunun ən sayılı hərbi hissədə xidmət vəzifəsinə. Getdim orada xidmətini davam etdim. Tezden oradan da məni biz getmişdi orada. Tezden biz dərslərdə iştirak elədi, türklər gəlmişdi. Bunlarla tezden mən getdim Bakı şəhərinin ən salı hərbi hissədə xidmət davam etdirmək üçün. Tezden başladığım 2-ci Qarabağ döyüşlərə başladıq. Biz də getdiyi texnikalarını götürdük Füzuli istiqamətinə. Bir qismi də getdiyi Bərdə istiqamətində. Mən getmişdim bizim komandirlə bir yerdə Beyləqan istiqamətində, Füzuli. Beyləqan korpusunun tərkibində Füzuli istiqamətində biz döyüşmək üçün. Ona getdik biz orada yerləşdik. Hər şeyi hazırladıq. Baxdıq hər şeyə, başladı ocağa döyüş. Getdik, tüm bizə verilən tapşırıqları biz yerinə yetirdik, keçidlər açdıq, hər şey hazırladıq, texnikalar, zatlar yerləşdirdik ora. Zaman getdi, yaşayan hamısının həvəsi də var idi, ruh yüksəli də var idi. Biz başladıq döyüş. Adama da ocağa getdikcə adama ləzzət eləyirdi ki, həqiqətən də yəni biz irəli gedirik. Getdik, gördüm ki, erməni bir mühəndis texnikası var idi. Dedim, mən onu götürüm. Fikrim var ki, onu ümsün qənimət kimi götürüm. Ondan qabağa da getmişdik, onu düzəldə bilmədik. Getdim, onu tezdən düzəltdim. Düzəltdim, çıxartdım onu döyüşməkdən, sevinə-sevinə gəlirdim. Qabağa da bizim komandir, bizim qruplar hamısı durmuşdu. Gördüm ki, gəldim, çıxdım yola. Yola çıxdım, gördüm, mənə vurdular. Vuran kimi mən huşumu itirdim. Bir də gördüm ki, komandir qışqırdı ki, tez maşın gəlsin. Onu Radiki vurdular. Gəldi maşını mən götürdülər, çıxartdılar döyüş meydanına. Texnika qaldı orada, yandı. Mən yerləşdilər Bakı şəhərində, Papağanda. Ondan sonra mənim hiç xəbərim olmadı. Huşumu çox itirmişdim. Çox zədələndim. Hərbiyə qəbul olunanda, həqiqətən mənə çox hərbiyə həvəsim var idi. Mən çox o köhnə 92-ci, 93-cü döyüşlərə baxanda həqiqətən mənə çox pis təsir eləyirdi ki, onları bizim ana bacılarımızı belə pis vəziyyətdə oradan çıxartmağını, yəni mənə çox pis təsir eləyirdi. Onun üçün mən çox çalışırdım. Mən çalışdım, SSN-də nail oldum. Dəfələrlə orada 2-ci döyüşlərdi bizim orada iştirak etməyini. Düzdür, orada biraz döyüş yaxşı keçdi. Biraz sevindim ki, yəni biz bu işin öhdəsindən gələ bildik. Üzüldüm ki, bu çox şəhidlərimiz oldu. Neçə-neçə ailələr başsız qaldı. Şəhid anıların qabağında baş əyirəm. Qazilər də Allahdan şəfa diləyirəm. Bundan sonra da hər zaman da bir gözün olmasa da, yəni də Ali Baş Komandanın əmri ilə bütün döyüşlərdə, bütün əməliyyatlarda iştirak etmək üçün yəni hazıram.
O müharibede üzülürsüz mü gözünüzü itirdiniz, nurunuzu itirdiniz? He, Navruz biz fəxr edirik ki, yani biz o işin öhdəsindən gəldik. Biz onu biz görmürük, biz o işin görməliydik. Bizim işimiz o. Biz o torpağı düşməndən onu kitabdan altından biz azad etməliydik. Neçə illərdir ki, biz gözləyirdik ki, yani o torpaqları onlardan azad edək. İndi biz sevindirik ki, biz o işinin öhdəsindən layiqincə gələ bildik. Döyüşdə göstərdiyim sücahətlərə görə 3-cü dərəcəli xidmətə görə medal almışam. Qüsursuz xidmətlər almışam. Yubiley medallara almışam. Mesela varımdır. Yani qiymətləndiriblər məni. Üçün. İkinci Qarabağ savaşlarında tərtib olunmuşsunuz mu? Bəli. Hansı medalı? İçin, hərbi xidmətlərə görə 3-cü dərəcə. Tankçı olmaq, o tank peşəsinə yiyələnmək çətin olmadı sizə? Xeyr. Tankçı olmaq şərəfdir. Tank çox şərəfli bir peşədir. Tank güclü silahdır, güclü texnikadır. Tankist olmaq, yəni həqiqətən tank, yəni ağır silahdır. Yəni adam fəxr edir ki, yəni tankist olmaq. Yəni tank sürəndə, tankdan atanda adam həqiqətən hiss edir ki, yəni bir döyüşçü kimi. Ailəliyəm, iki övladım var. Ucuq kəndində yaşayıram. Sağ olsun dövlətimiz, hər şey verilib, hər şey var, yaxşıdır. Gələnlər də sağ olsun, gəlirlər, baxırlar, hamısı maraqlanırlar. Hər şey yaxşıdır. Döyüşlərdə şəhid olmuş yiğit oğullarımız, Allah rəhmət eləsin, valideynlər başın dik tutsun. Biz qoymadık ki, onların qanı yerdə qalsın. Biz fəxr edirik onlarla. Bütün qazi qardaşlarımıza da Allahdan şəfa diləyirik.